Hoşçakalın, hürmetli hemvatanlarımız. Düğünlerde görüş programı ile siz hemvatanların kulluğunda yok. Kim olduğundan sizin hizmetinizde olacak düğünleri birinci bölümde. İran'da itirazlar devam edir. Bildiğiniz kimi, məxsusən öğrenciler, üniversiteler ve Təbriz öğrencilerde gördük ki, dünenleri sukut, bir rahve mayısı, itirazı, bir hərəkətdə, danışda, ulum pezeşkide var edilər, səhnədə edilər, huzurları var idi. Amma başqa şəhərlərdə və Tehranın bəzi məhəllələrində və bəzi şəhərlərdə də deyə bilirik ki, bu etirazlar davam edir. Amma ki, bu etirazların davamı bir yerdə, bir tərəfdən də İran rejiminin qorxusundan söhbət eləmək lazımdır ki, çün Əlvri edama özü də Məşəddə, Mələk Amda və bu edamlar hakimiyyətin qorxusunu göstərir. Məmurlar deyirlər ki, diktatori hakimiyyətlər nə qədər istəsələr irab yarasınlar, nə qədər istəsələr edam eləsinlər, məmulən onların ömrünün deyərlər ki, uzun olmağından xəbər vermək, onların müstəsəl olmağından və onların qorxularından xəbər verir. O yüzden Bürnəri Furux xanım Məsədpur birinci bölümdə bizimlədilər və Əhməd bəy Obalı müsafirətdə olduğuna görə Bürnəri bizimdə olmayacaqlar. İkinci bölümdə də yenə də bir mühüm məsələyə toxunacağıq. O da Laçın koridorunda, Laçın dəhlizində nələr baş verir? Aqil Cəmal, Türkistan qəzetinin baş redaktoru bizim də olacaqlar ikinci bölümdə. Amma ki, birinci bölümdə söhbətimiz davamlı olsun Furux xanım Məsədpurla. Xoş gördük Furux xanım sizi. Salamlaşın və elə sizin söhbətlərinizi eşidək. İran rejimi başlayıb edam eləməyə və neçə dənə şəhərbəndi ki, heç bir günahları yoxdur, sivil və mədəni toplumlara qatılıblar və hakimiyyət bu edamlarda nəyi qəsd edib, bu edam tarixi nəyə qəyd edib? Əsən, mən yadımdadır ki, keçən verilişimizdə söhbət edirdik Güney Azərbaycanın milli dövlətçiliğindən və pişəvərinin yaratdığı hakimiyyətdən. Orada edam ləğv olunmuşdu və bir qanun kimi keçmişdi ki, edam, insanlar edama məhkum olmamalıdırlar. O yüzden o mütərəqqi bəyannamədən sonra biz 1401-ci ildə hakimiyyətin bu qəddar və istey, təbiətən özün qəddar göstərsin və hakimiyyət istey ki, millətin arasında bir qorxu yarasın. Belə bir şiviyə və belə bir rükərdə, belə bir baxışa qail olubdur ki, edam, Mələk Amda, Məşəddə və başqa həmvətənlərimiz vardır. Çoxları da Azərbaycan türklərdirlər ki, mərkəzdə yaşayırlar. Onların da başının üstündə edam hökmü vardır. Təbiətən, İran rejiminə baskı da yuxarıdır. Sazman-ı Millərdən tutaq da Şurayı Hüquq-ı Bəşəri Sazman-ı Millər və Parlaman Avropa və bütün ölkələr ki, vardılar. Onlar da bir tərəfdən görüyor ki, baskı və fişar yuxarıdır. Amma nə yaxşı olar ki, sizin dilinizdən bu təhlili eşidək, həm etirazların haqqında eşidəcəyik, həm də ki, bu edamların haqqında, çünki özünüz də siz 13 yaşında səhv etməsən, Qızılhisarda evində zindanda olubsuz 60-cı illərdə ki, orada da Xavəran kimi bir, deyərlər, qəbirsanlıq düzətmişdi hakimiyyət və insanları qıraydı, hökm edam var idi və bir xatırız var idi, keçmişdə dediniz ki, bizdə edam hökmü olanda, tirbaran olanda mənim dostlarım çubxət vurardım ki, neçəsi getdi, neçəsi qaldı və elə bir fəzadan 60-cı illərin yadigarı olan Furux Əsədpurdan hakimiyyətin günləri bu əczindən ki, 43 ildir bu əczindən və bu beçaralıqla ki, istəyir irqa və istəyir ki, qorxu yarasın millətin arasında. Furux Əsədpurdan da eşitmək bizim millətimizə və mən şəxsən özümdə nə qədər xoşdur. Təbiətən təhlilimiz də bu barədə çox önəmli olacaq. Buyurun, mikrofon sizdə. Məhbub bəy, salam deyirəm sizə, efir otağı və əziz həmvətənlərimizə. Biz Düşənbə günü danışdıq, Fridun İbrahim'dən danışdıq, Azərbaycan xalqının soyqırımından danışdıq, qətlə am deyərlər farsi. Və inki mən orada təəkkid elədim, israr elədim ki, bu edamlar bir-birinə rabitələri var, əlaqələri var bir-birinə. Yəni, əgər tarixi fasilələrə baxmayaraq,
bu tarixi davamlılığı biz görə bilərik ki, mövcuddur. Niyə mövcuddur? Çün bir millət, əgər deyək hələ bir coğrafya var, adı İrandır və bunun içində millətlər yaşayır və bunun hamısının feylən deyək mərdum. Bu millətlər hamısı bir bəbir burada soyqırıma dərbağa şahid olublar. Məsələn, Lorlar, məsələn, Ərəblər, məsələn, biz Türklər, bilmirəm, Kürtlər, Türkəmənlər. Amma bunlar heç biri, heç vaxt eləyə bilməyib ki, istəyirlər, nə deyirlər, dadxahi oluna. Yəni, pərvəndə, cinayət pərvəndəsi bunlara açılmayıb. Və beynəlmələrdə də o beynəlxalq sahəsində də bizim taleyimizi, bizim vəziyyətimiz çox tanınmır. Yəni, bilmirlər ki, burada nələr baş verib. Hər yerdə də siz baxsınız, deyərlər, Perjiya, bura İrandır, burada bir millət var, hamısı da çox xoşbəxt yaşayıblar, feylən Cumhuri İslamı məsələ gəlib və vəziyyəti xarablayıb. Məsələ budur ki, bu tarix açılmayıb, bu tarixə dedim, cinayət pərvəndə açılmayıb və dadxahi olunmayıb. Ona görə vaxtı Fridun İbrahiminin edami hələ də ki, hələ olunur və deyirlər ki, o gün Azərbaycan nicat tapıb. Bu göstərir ki, dərvaqə burada çox belə bir vəziyyət hakimdir. Ki bizim işimiz çoxdur, istəyək onu rəforucu eləyək, istəyək onun içindən, onun altından dəvaqa çıxaq biz. İndi də ki, bu edamlar başlanıb və elə o cür ki, siz də buyurduz, bəli, mən 1360-cı illərdə şeydim, çox uşaq sinirdə dəvaqa, mən şey oldum, məhbus oldum, həbsə girdim. Və babamı deyə, atamı da dəvaqə tutdular, çünki o da yaman dedi bunlara və etiraz elədi, bunlarla fiziki dərgir oldu. Onu da apardılar 14 ya 15 ay onu evində saxladılar. Bu vəziyyət dəvaqə davam eləyir, mənzulun budur və o zaman çox-çox pis vəziyyət idi. Yəni, bunlar o qədər üzdü olmuşdular, o qədər cəsarət özlərinə verirdilər ki, hər gün ad oxuyurdular televiziyonda. İstəyirdilər mərdumi ərab eləyələr. Mən yadımdadır ki, mənim şəklimi, bir dənə uşağım şəklin ki, məni vaxtı tutdular, məndən bir dənə əks saldılar dərvaqə evində. Onu televiziyonda görsətdilər və orada elam elədilər ki, bu teröristdir və hər kəs ki, bunu tanıyır, bizə itilaat versin. Dər halı ki, özləri məni evdən aparmışdılar. Yəni, gəlmişdilər mənim dalımcan, məni evdən tutmuşdular. Dədəmi də məndən aparmışdılar, bizi bir komitədə saxlamışdılar. Sonra bizi bahəm bərabər aparmışdılar evinə. Evin bir dənə çox-çox məxuf zindandı, həbsxanadı Tehranda. Amma yenə mənim əksimi görsətmişdilər ki, bu bir dənə teröristdir və heç də deməmişdilər ki, bu, məsələn, 13 yaşında uşaqdır. Ki, mənim böyük nənəm təlbən dedim, səhdə elədi və nənəm, yəni, anam çox qorxmuşdur. Tamam, famil qorxmuşdurlar, yığışmışdurlar və demişdilər ki, bu edam oldu, getdi, vaxtı belə buna xəbər yayırlar. Yəni, belə istəyirdilər, qorxudalar. Bizim, məsələn, evimizin divarında yazırdılar ki, mərq bər münafiq, mərq bər komunist, komunista ölüm olsun, münafiqə ölüm olsun, belə şeylər. Və mədrəsədən, məsələn, mənim bacı qardaşlarımı incitdilər, atdılar işəyə filan. Bu göstərir ki, rejim usulən o əvvəldən ki, iş başına gəldi, çox, dedim bir dəfə də, cəmiə ya toplum bunun qabağında durdu. Yəni, bir edəb, təqribən şəhət eləyə biləx, deyək ki, 35-40% toplumun cəmiyyəti bu rejimin qabağında durdular, dirəndilər və bunu qəbul eləmədilər. Gec başa düşdük, çox gec başa düşdük ki, bu şuarlar, bu sloganlar ki, rejim verir, nə qədər yalandı, bunlar Amerikaya zidd deyirlər, ziddiyyətləri yoxdur Amerika ilə və məsələləri əslən Amerika ya bura-ura deyil, bunlar usulən vuhuşdurlar, bir sürü heyvandırlar ki,
Məlum dəyi hansı əsardan vağan çıxıb gəliblər. Cəmənin mirasıdırlar, o İranın mirasıdırlar hər halda. Və bunlar da bir seri soyqurum o zaman yola saldılar ki, bəli biz hər gün yoldaşlarımızı çağırardılar, bu tamam vəsail ya zirə həşt, bu tamam vəsail ya birun, yəni tamam vəsailərimi yığ, gəl. Və vaxtı bunu deyirdilər, biz bilirdik ki, qutardı, o adam da qayıtmayacaq. Və bilirsiniz də, bu cür vaxtlarda çox ehsasat var, çox narahatçılıq var, bir-birimizi qucaqlayırdıq, ağlayırdıq və mesela əlləşirdik ki, ümid verək bir-birimizə ki, bir şey dəyi keçəcək, qayıdacaqsan, narahat olma, müqavim ol. Amma xoq, çox çətindir, vaqan çətindir və o travma ki deyirlər, travma yəni asib didəgi, o məsələ məndə qaldı kamilən. Çünki mən illər boyu, hər vaxt istəyirdim ki, zindanla danışam, həbsdən danışam, ağlardım. Çün, yəni çox çətindir. Və belə, məsələ, yaxşı adamlar hamısı edam olunmuşdurlar, mənim dostlarımdırlar, hamısı yaxın dostlarımdırlar. Mənzur o vəziyyətdə, indi biz görürük ki, yetişmişik bura ki, mən çox narahat oluram ki, görürəm təzədən, bunlar başlayıblar, soyqurum istəyirlər, yola salarlar. Amma bu dəfə kör oxuyublar, yəni, vaqən, nə deyərlər, farsı deyərlər, kurxun deyim. Bu dəfə də bu in tobəmiri, azun tobəmiri ya nistəş. Niyə? Çünki bu cavanlar ki, indi xiyavandadırlar və bu beynəlmələl, bəsələ beynəlxalq camə ki, indi əlləşir ki, bu uşaqlara, bu cavanlara dəstək görsə də, bu o illərdə yoxudur, vaqən yoxudur. Yəni, heç kəs bilmirdi, əslən, bunlar nə qəyirlər, nə cür öldürürlər adamları. Amma indi o zamanda çox dirəniş vardı, mən bunu deyim. Yəni, o zamanda çox, çox, çox bu cavanlar ki, edam olundular, çoxlar çox dirəndilər. Şikəncə altında ağız açmadılar, yoldaşların, bəstələr, adlarım demədilər. Çoxları mən görürdüm. Çox vaqiyyət budur ki, məni məsələn dövmədilər o cür inşallah altında əzələr filan. Çox bilirdilər, 13 yaşında olacaq, amma bir şey də yox idi məndə. Məndən bir şeyləri yox idi. Amma hər halda deyirdilər ki, məsələn, özlərinin sözü buydu ki, sən çox üzlüsən, sən çox cəsarətlisən və ona görə səni o qədər burada saxlarıq, ta 18 yaşı doldurasan, sonra səni məsələn edam eləyəcək. Ki, dəydi bir ayrı məsələlərə və məcbur oldular ki, məni boşlayalar təqribən 5 ildən sonra. Amma hər halda məsələ buydu ki, o zamanda bir kəs bunlardan qoxmurdu, yəni biz bunlardan qoxmurduq, bunu vaqən deyirəm. Yəni, o cür dərdir ki, bu cavanlar ki, zindandaydılar, bunlar qorxalar. Çox dirəniş, çox üstəydi. Bəzilər təvva buldular, bəli, bəzilər qayıtdılar yollarından. Bəli, bu təbiidir. Yəni, hər mübarizədə belədir ki, bir iddə dirənirlər, bir iddə, məsələ, eləyə bilmirlər, davamlı mübarizəni qabağa apararlar və qayıdırlar yollarından. Amma hər halda çox həmasəydi, çox, məsələ, möhtəşəm dövrə idi, möhtəşəm periyod idi o zamanda. Məsələ budur ki, cəmiyyə şey oldu, yəni bizim toplumumuz öz kolliyyətində eləyə bilərik, deyək ki, eləyə bilmədi bu təcrübələri davamlı qabağa para və ayrı nəsillərə öz təcrübəsini deyə. Çün İranda həməşə bir cür şey var, inqita var, fasilə düşür. Hər mərhələ o biri mərhələdən ayrı düşür və o təcrübələr eləyə bilmir ki, məsələ, nə deyərlər, yetişə o biri nəslin əlinə. O deyir ki, indi bu nəsli ki biz görürük, görürük, bunlar da yenə təht düşüblər elə bil. Yəni, o cürü hələ ki hələdi, o toplum ki gərək bulandan da dura, durmayıb mütəəssifanə. Amma məsələ budur ki, Cümhur-i İslami çox izolədir, çox izolədir. Yəni, çox təh qalıb dünyada və hər yerdə bunu bir dənə təhlükə görürlər də. Hətta Çin görürsünüz ki, bunu istəmir Allah, bu istəyir üçün sata İran. Fəli Çin də hətta istəmir Cümhur-i İslamını Allah və Rusiya eləyə bilmir də bundan himayət eləyə bilmirəm. O biri ölkələr hamısı bunu təh qoyublar və bunu bir ölkə tanırlar ki, məsələn, Talibanla şayət müqayisə eləyə bilərək, eləyə bilək bunu, müqayisə eləyək.
Herhalde mesele budur ki, pes, bu dəfə Cumhur İslamının mesela vəziyyəti çox fərqlidir. Çün o dəhələrdə, yəni 60-cı illərdə Cumhur İslamı hər halda bir inqilabı uğurlamışdı və onun içindən çıxmışdı və mərdumi o mesela əvami rəhbəri eləmişdi, onların lideri idi. Onların söz onların ağzına qoyurdu və Cumhur İslamını onların ağzından eşidirdi ki, istəyirik Cumhur İslamı, istəyirik. Millət bilmirdi Cumhur İslamı nəmlədir və deyirdilər istəyirik. Və bu da Şahın günahıdır ki, eləyə bilməmişdir ki, vəziyyət yarada ki, camədə millət aydın ola bilə İslam siyasi nədir, bilə Cumhuri nədir, bilə əslən Cumhuriyyət və İslamiyyət bir-birinlə oxuyan bir şey deyil. Xülasə bu vəziyyət o zaman var idi, vəli indi 43 il keçib və bu imtihanın dərvaqə verib mərduma. Mərdum da bilir bu nə cür rejimdir, bu nə qayrib və indi əlindən nə işlər gəlir. Və bilirsiniz ki, deyirlər bunun büdcə kəsrisi, yəni kəsri büdcəsi çoxdur. Büdcə İranda indi təqribən deyirlər 200 milyard dolar kəsri var. Və bu, beləxərə bir gün, sabah, o biri gün özün göstərəcək mərdumun maaşında, mərdumun sırfasında. Və filmlərdə ki, məsələn, özləri düzəldirlər İranda, siz görürsünüz, nə qədər mutat var bu camədə, nə qədər ac var bu camədə, nə qədər yolçu var bu camədə, nə qədər qadın, uşaq ki, xiyavanda yatırlar əslən. Ya bilmirəm, aşqal yeyirlər, zibil yeyirlər, zibil qabından məsələn istəyirlər ki, qəza özlərinə, xorəh özlərinə tapalar. Adamın ürəyi vaxtən qan olur bu vəziyyəti görür. Və ki, siz, kim sizə bu haqqı verir ki, bu mərdumi ki, burada yaşayırlar, be belə incidəsiniz və be belə aş saxlayasınız. O da ki, mən istəyirəm, deyəm ki, bir ayrı seyl imkanı var. Hətmən yox. Fəqr və fəlakət hətmən bir amil deyək ki, məsələn, inqilaba muncər ola, bu zərurəti yoxdur. Amma bəyid dəyi bu vəziyyətdə ki, bunların bir belə vəzi xarabdır, bir ayrı seyl də yora tüşə və bu, məsələ, şey ola, nə deyirlər, ac mərdumun şübrəşi ola, ya qiyami ola, etirazi ola. Odur ki, əgər biz Azərbaycana üz tuturuq və danışırıq, mən çox istərəm bunu deyəm ki, gərək bunu da biz şey eləyək, yəni gözətləyək və havasımız ola ki, bizim mütalibələrimizin içində, bizim tələblərimizin içində nə deyirlər, yaşamaq, ya yaşam haqqı usulən, yaşamaq haqqı gərək ki, mənzur oluna və biz gərək öz toplumumuza havasımız ola ki, bu etirazlar əgər başlana, milli hərəkət birdən dalı düşməyək bu hərəkətdən. Çünki lazımdır ki, milli mütalibə və maaş, məişət mütalibəsi ya yaşamaq mütalibəsi ələlək versinlər və qabağa getsinlər. Əgər bu olmasa, dər vaqə fəqət bir nasionalizm qalar bizdən, hərəkəti, Azərbaycan hərəkatından, bir nasionalizm qalar ki, ictimai mütalibəsi yoxdur, iqtisadi mütalibəsi yoxdur. Ki, bilirəm belə var, bilirəm ki, bu mütalibələr var. Amma bunlar gərək mənim nəzərimə, gərək şey ola, çox belə güclü bəyan oluna. Bu mənim nəzərimə çox mühəmdir. Hər halda bu, bilirsiniz, mən o gün dedim ki, məsələ, o Azərbaycanın soyqurumu eləyə bilərək bunu deyək ki, məbdədir. Məbdədir bu vəziyyətə usulən. Mən bunu məsələ boş-boş danışmıram, boş söz deyil, bəlkə üstündə fikirləşmişəm. Məsələ budur ki, bilirsiniz, məsələ Sepəhbuddur, kim idi? Bir Sepəhbud Əhmədi, Əmir Əhmədi. Bu lorrari o qədər pis, məsələ, soyqurum elədi, o qədər pis bunlar qətləam elədi, bu tarixdə səbt olunur. Amma bunları bir vəziyyətə saldı ki, lorrar da eləyə bilmədilər ayağa qalxalar. Yəni, bir milləti kamilə münhədim elədi. Dəlili də çoxdur, çox lorrarın dər vaqə mərzlərin otayı, bunlar da məsələ bir dənə qonşuları ki, bunlarla bir millət ola yoxlarıdır və ona görə də bir acı bəzləri çətindir. Amma hər halda dəyil lorrar baş şey eləmədilər, yəni qiyam eləmədilər, etiraz eləmədilər ya istəmədilər öz hakimiyyətlərin
öz hükümetlerin kurular. Bəlüçlər də sərkub şey oldular, mesela suyqurum oldular, Ərəblər də, Kürtlər də. Ama Azərbaycan idi ki, o tarixdə durdu və istədi ki, öz hükümetin qura. Və onun qabağında dər vaqə tamam irtica, tamam məllaklar, tamam tacirlər ki mürtəcə idilər, bunlar bəsic olundular. O da ki, dər vaqə bu vəziyyət Azərbaycana bir xas şey, status, bir vəziyyət xas bağışlayır. Və ona görə bu soyqırım ki Azərbaycanda ittifaq düşdü, bu olur məbdə, o biri ittifaqlar ki İranda düşür. Yəni, hər ittifaq ki düşür, elə bil bir dənə şey var, deyərlər, əvvəl məsiyyət. Quranda bir şey yazıb, məsiyyəti əvvəl. Sən o almaya ki, mesela diş vurursan, Allah məhkum eləyir adamı hobuta, behiştdən, cənnətdən səni atırır şey, Allah, adamı atırır şey, adam həvvani. İndi bir cürdür ki, modern tarixdə, bu mesela dövlət-millət tarixində, dövlət-i milli bir istilah, dövlət-i milli tarixində, Azərbaycanın vəziyyəti o məsiyyət əvvəliyyədir ki, dövlət mürtəkib olur. Və hər məsiyyət ki ondan sonra görünür, dər vaqa biz qayıdırıq bu məsiyyəti, bu əvvəl məsiyyətə və illəti orada tapırıq. O de ki, əgər bunlar icazə verseydilər, o dəfə də dedim, Azərbaycan öz dövlətin müstəqər eləydi, öz hükümətin qureydi, və mən yəqinim var ki, pişəvəli dövləti edamı çox tezliklə ləğv eləyəcəkdi. Çünki Sazman Millər, nə deyərlər, Birliş Millətlərin təşkilatı bunu ləğv elədi sonra. Və o dövlətlər ki, bir zərrə mütərəqqi idilər, bir zərrə məfkurələri modern idi, düşünürdülər ki, öz millətlərin gərək hefz eləyələr. Bunlar hamısı itaat elədilər bu şeydən, layihədən, bu maddədən və ləğv elədilər idam hükmün. O da ki, mən fikir edirəm onda da, əgər biz o federalizmi icazə versəydilər bunlar ki, İranda ayaq tutaydı və pişəvəri və o hükümət üsulən Azərbaycanda olgu olaydı, sərməşq olaydı, onda çox şeylər, bilirsiniz, deyərlər, keçmişdə çox imkanlar var ki, biz onları görməmişik, biz onlara məsələ göz açmamışıq. Özümü deyirəm, bilirəm ki, Azərbaycanda çox aktivlər, çox aktivistlər, çox belə ziyalılar, çox məsələ, düşünən adamlar bunlara ehtimalən fikirləşiblər. Amma mən özüm indidir ki, fikirləşirəm ki, o keçmişdə dər vaqa, əgər o boğulmasaydı öz qanının içində, biz nə qədər imkanlarımız vardı İran sahəsində. O de ki, mən yenə ona irca verirəm. Çox narahatam, çox narahatam. Vaxtı eşidirəm ki, bu cavanları bunlar dara asırlar. Bu cavanları bunlar indi yenə edam edirlər. Çox narahatam və vaqən yəni hirsdən və əsəbiyyətdən boğuluram. Amma qayıdıram yenə ona ki, bu... Turuq hanım, mən sizin söhbətinizin arasına girməkdən elə bir sualla ya bir təhlildən də məndə səhim olub sizin bəhsinizdən. O da budur ki, 1388-də birinci dəfə idi, mən İranda idim, 15-i səbs yaşıl hərəkatı var idi, rəyi mənku. Middle class ya orta təbəqə Seyid Hüseyin Musəvi və Kərubun arxasına düşdülər, onların rəylərin 7 Xamenei və Əhməd Nəcadı gətirdi, dövlət başına qoydu. Millət milyonu xiyabanda oldu. O milyonu xiyabanda olmaqda əlindən gələni elədi, vırdı, öldürdü, Batumla, şok elektriki ilə və ən önəmli və İranda aktivistlərin yaddaşında qalan xatirə və yaddaşında olan xatirə deməyək çox belə səbuyyət hakimiyyətdən söhbət edəyəm. O da bir kəhrizəkdə olan o təcavüzların ifşagərliği idi ki, Kərrubi bunu elədi və bir nərdə həbsi xanıqidədir, yəni evin içində ona məhsul ediblər eləyə bilmək, qırağaçıqa bir lor, bir mulladır. O tarixdən, 88-dən 1401-də bir əcən ki, bu etirazlar davamlıdır, ya 1396 ya 1398-də olan etirazlarda
milletin özünün içinde bir değişiklik görüyor. Yani hakimiyet ne kadar bu sizin nesliniz yani 60-cı illerde haveran var idi, edam var idi, bilmiyorum. Təcavüz var idi, hər bir şey var idi. Sipahbazların o zaman deyirlər ki, bir niru idi ki, zindanlarda əməli idi. Lacivərdi idi, bilməyəm. Kilanı sizin öz hakimi şəhər idi və sizi bacu eləyən bir molladan söhbət eləyən bir çox belə çirkin və bir qəddar simanı ortaya qoydular ki, irab olunsun. Lacivərdən də həmətənlərimiz bilsinlər ki, elə ağzına koltu saldılar və güllə ilə vurdular, güllə onun başının arxasından çıxdı. O lacivərdi ki, zindanlarda nə qətlam eləyir. Ya o heyət-i mərc var idi ki, müntəziri əf verdi və siz də xatirələrinizdə yazıbsınız yazılarınızda, məqalələrinizdə ki, siz də o əfə şamil olubsunuz. Amma o 43 il bundan qabaq ki, toplumla birinləri hakimiyyət üzbəyüz deyil. Bir toplumla üzbəyüzdür ki, məsələn, uşaqları öldürülür, necə ki, ələmdarda olan o Azərbaycanın cocuğu necə hakimiyyət tərəfindən apardılar zindana, 18-19 yaşı var idi. İşiyə çıxandan sonra dedilər ki, özünü öldürübdü. Amma bir ana ilə biz orada üzbəyüz olduq ki, onun qəbrin üstündə çox belə, bəzən bizdə sızıldama var, bizdə ağlama var Azərbaycan türkçəsində. Bunların hər birinin özünə görə bir effekti vardı. Yəni, özü də hamili bir pəyamdı, bir farslar deyər zəccə vırmaq. Elə bir şey yox idi və mudam kələmələrində o ana dedi ki, mənim oğlum Ələmdarın qəhrəmanıdır, mənim oğlum millətin yanındadır. Ya Hədis Nəzəfinin anasının o ağlamalarda gördük, uşağı tirlə 6 dənə güllə ilə öldürüldü. Amma ki, bir direniş gördük, bir qorxmazlıq görüyük millətin arasında. O 43 il bundan qabağa, 43 il bundan qabaqdakı millətdən əgər tərif versin, İranda olan bütün toplumdan fərq eləmək, ərəbləri olsun, Lori olsun, Bəluçi olsun, Azərbaycan, Türkiyə olsun. Bir dirənmək vardı, bir hakimiyyəti müstəhsəl eləmək vardı. Hakimiyyət də bu edamlardan qəsdi budur ki, çalışır ki, irabla və bu Quranın bir ayəsi vardı, mən heç vaxt ərəbi belə bu Quran ayələrin dilimə gətirmərəm, amma qorxu ilə eləyə bilsin ki, hakimiyyətin sürsün və bu qorxu yaratmaq görüyor ki, da şeydir, farslar deyərlər ki, qarsaz deyir, da əlverişli deyir, bu iş qabağa para bilmir. Vəxti ki, bir millətin sən gəncin, cocuğun çıxıb xiyabana azadlıq istəyir. Ya deyir ki, mən baş örtüyümü gərə atam, mən istəyəm azad bir insan kimi yaşayam və bu azadçılıq yolunun mübarizləri adlandırsaq bu gənclərə daha doğrudur. O yüzden hakimiyyətin o 43 il bundan qabaq ki, o fəza ki, siz orada yaşayırsınız və təcrübə eləyibsiniz, necə ki, edamlar olunaydı və hakimiyyət çalışaydı ki, öz bəqasın, yəni o zaman hakimiyyət o edamlardan bir şey qəstirirdi. Yəni, bir balacada mən istəyəm siyasi təhlilə keçəm burada. O deyirdi ki, mən edamlarla eləyə bilirəm ki, öz bəqamı saxlayan və sipahbazlarının da nəqşi orada ümid idi. Amma bugünləri bir vəziyyətlə üzbəzdik ki, hakimiyyətin özünün Sədasimanın, yəni bütün Xamenei'nin əlində olan orqanlar biri də Sədasimadır, biri də o televiziyondur, radiodur. Onun başında olan keçmiş illərdə bir şəxs ki, gəli özü danışığında deyir ki, belə bir hakimiyyət, belə bir vəziyyətlə, belə bir edamlarla getdikcə məşruiyyət ki, yoxdur, amma eləyə bilməyəcək öz gücünü saxlasın. O yüzden siz necə təhlil edirsiniz, Furuq xanım? Aya, bu 43 ilin ərzində millətdə bir dəyişiklik olubdur. Mən şəxsən özüm deyim, gənclığın arasında bir qorxmamazlıq vardı, bir militant bir baxışdan, militant bir nirudan bir söhbət ediyoruz. Güney Azərbaycanda bundan müstəsnadır. Güney Azərbaycanın gəncləri, yahu adamlar ki, bugünləri öç meydanların başı önüsündə deyəcək, keçmişdə 43 il bundan qabaq onların analarına tətmiyə edirlər, ya böyük nənələrinə, ya onların ailələrinə dedilər ki, siz susun, danışmayın ki, o məqədə siz buyurduğunuz kimi hüquqi bəşəri sahədə elə quzarışlar gəlmədi, elə media yox idi, elə internet yox idi. Şayət eləyə bilirlər o zamanlar bir tədə tətmiyə eləsinlər. Amma görüyoruz ki,
edam hökmü başörtüsündə olan çocuğun anası gəlir deyir ki, bəs biz sizdən qorxmuyuq. Əgər də edam olunandan sonra görürük ki, direniş daha artıq olunur. Və bu rəvanşinası istimad edirlər. Yəni sosioloji aləmində də buna bir tərif vardı ki, qorxmamazlıq və o qorxunun tökülməyi və hakimiyyətdən deyərlər ki, o mücadilə yolunda və mübarizə yolunda sabit qədəm olmağın ərkanından, rükünlərindən biri qorxmamazlıqdır. Bu qorxmamazlığı biz bugünləri bu təzə və yeni yetmə nəslin içində görürük. 70-ci illərin doğumu və hətta 80-ci illərin doğumu olduğu yerdə 17-16 yaşında biz qızları görürük ki, qorxmadan və onların da ailələri hər zaman əgər biri də hakimiyyət tərəfindən öldürülsə, görürük ki, onlar onların qəbrinin üstündə keçmişdə əgər Quran oxunulaydı, görürük ki, marş yayılır, görürük ki, bir mübarizə mahiyyətli bir musiqi yayılır. Bəzən hakimiyyətin özün sualı aparan və Seyid Əli Xameneyə yaman və Seyid Əli Xameneyin o qudsiyyətinə toxunan və qudsiyyətin sualı altına aparan bir cümlələr orada ifadə olunur. O qəbirsanlıqlarda ki, bu uşaqlar dəfn olurlar. O yüzden bu toplumun içində bir dəyişiklik vardı, Furux xanım. Siz bu dəyişikliyi necə tərif edirsiniz? Bu qorxmamazlığı və hakimiyyətin bürünləri əgər millətin arasında biz bu qorxmamazlıqdan söhbət edirik ki, onun göstərgələri var, nümunələri var, müşəxəsələri var. Amma bir dənə də ümumdə bəhs vardı ki, o da budur ki, hakimiyyət niyə belə əlağını tiritir? Niyə Ece-yə gələndə dili titriyə-titriyə və hey onun söhbətlərinə mən şəxsən qulaq asadam ki, Xameneyin özü ki, mudan bir təzəzzülü biz görürük bunların danışıqlarında, hakimiyyətin qorxusunun da bir təhlil vermək lazımdır. Təbiətən bunun iqtisadi şahraları bağlanır və bir tərəfdən görürük ki, Çin bunu yalverilir. Biz tərəfdən görürük ki, Rusiya bunun arxasını boşaldı və bir sütlü inək kimi bunu sağır və deyir ki, o silahların, pəhbadların ki, keçmişdə əgər mən sənə vermişdim, ya lojistiki sənə mən yardım eləmişdim, bugünləri onun mən Ukrayn savaşında bir batlağa girmişəm, sən onun bədəlini ödəməlisən. Bir tərəfdən görürük, əgər bunlar İskandinavi ölkələri ilə lobicəli verirlər, İttihadi Avropa əgər esas edir ki, eləyə bilər, sərmayə yatırdı, o da islahat dövründə idi, Xatəmi dövründə ki, Peugeot gəlsin, Citroen gəlsin, başqa sərmayələr yatırılsın. Görürük ki, İttihadi Avropada o İranlılar ki, eşikdə yaşayırlar, onların fişarları o məclisdə... Məhbub bəy, cəzə buyuruz, mən bir şey deyim sizə. Mənayət budur ki, bunlar 20 il əlləşdilər, yəni o islah tələb qolu əlləşdi ki, rabitəsin yaxçılaşdıra qərbi ölkələrlə, dünya ilə usulən, o nə deyərlər, beynunilər ya beynunxalq bazar, cəhan, bazar cəhaniya girə, sərmayə qozarı gələ, pul gələ İrana, texnoloji gələ, montaj sənətlər gələ, eləyə bilmədilər. Yəni, mən o dəfə ki danışdım, dedim, bir dənə məfhum, beləxərə hər şey, yəni bir məfhumu, gələk məfhumun üstündə şey olada bəhs oluna. Mənim o məfhum ki qabağa qoyuram, budur ki, bunlar usulən əqlaniyyət modernilə, mən əslən şey deyirəm, yəni o cürü təhsin eləmirəm modern dövrəni, belə şeyləri, çox da tənqidim var moderniteyə filan. Amma hər halda bir əqlaniyyət var bu moderniteyə, modernitədə. Bir əqlaniyyət var ki, bu rejim ki adı sərmayədar, bir də o cürü ilə gətirib. O da budur ki, siz gərək iqtisadi, ya iqtisadiyyatı çox qoruyasınız. Və iqtisadiyyatın üstündə dər vaqə hər şey şey olur, təhsis olunur, bəna olunur. Amma bunlar əslən və əbədən iqtisadiyyata baha vermədilər və o de ki, indi də 20 ildir bu islah tələb qolu əlləşdi ki, bu ədəm əqlaniyyəti bir cür sazış verə, bir cür barışdıra, o əqlaniyyəti bistilah bazar cəhani ilə filan eləyə bilmədilər. Məsələ budur ki, bəzi vəxtlər, bəzi rejimlərdə bir dənə o qol ki, özün deyir, mən islah tələbəm, mən islah xanım, mən üst istəyəm, fəqət mən istəyirəm o bəhsim cənbəndi olunsun ki, millətimiz bilsin ki, mən belə söhbət eləyəndən sonra nəyə müntəz oldu. Bəhsim bu idi ki, İran rejimi siz buyurduğunuz kimi təhlənibdir. İttihadi Avropa, İskandinavi ölkələri, Amerika ki, hər zamanki kimin deyərlər ki, İran rejiminin düşmənidir. Bir tərəfdən də Rusiya ilə Çinin bürünləri İran rejiminə
alverçi, yəni dəllal kimi baxmaqları və bunu süddi ilə kimi sağmaqları əsər-i münəşşəmsi. Bir hakimiyyətdən söhbət ediyor ki, öz qonşularının içində Ermənistandan sonra bir dostu yoxdur və bir tərəfdən də içəridə bir qorumaz millətlə üzbəüzdür ki, bunlar da dirənirlər və hüquqları mütarib edirlər. O yüzden benim söhbətim bu cümlələrlə münəqid olsun ki, sizin söhbəti seçdik. Buyurun. Yo, mən mütəvəccə oldum, bəli, xahiş edirəm. Düz buyurursunuz. Yəni, elə bu, məsələn, müəllifələri yığaq bir-birinin yanına görərik ki, rejim niyə belə bu vəziyyətə düşür. Mənim bəhsim də elə onun idaməsində idi. Yəni, istəyirdim deyəm ki, bunlar o cür deyil ki, əlləşmədilər. 20 ildə əlləşdilər ki, öz rabitələrin bir cür, hər halda bu islahatçıların qolu ilə bir cür özlərin şey eləsinlər, barışdırsınlar dərbaqə bu vəziyyəti beynəlmələrlə. Elə bilmədilər və indi də ki, indisidir, siz görürsünüz, bəzi vaxtlar, bəzi rejimlərin içində görürsünüz ki, o islahatçı quruh, islahatçı bəstələk qol bir sərrə intiqadi baxışı olur, bir acı tənqid edilir, bir acı radikalizə olur, çıxır meydana. Məsələn, siz görürsünüz, Suruş, Abdülkərim Suruş təzəlikdə bir dənə genə söhbət edib. Onun içində üç dənə Seyyid Fatimi, Xatəmi, bilmirəm, Tacizadə və o birisi Musəviyə, məsələn, ərca verir və məzhəbi, dini ibarətlərlə milləti dəvət edir ki, bunlardan təbəyyət edir. Yəni, istəyirdim fəqət deyəm ki, bu, o zaman əgər eləyə bilirdi o cürü kəsə, bilmirəm, qorxuda, bilmirəm, ata zindana, edam eləyə ya hər iş ki istəyirdi görək, o hər iş də eləyə bilmirdi görək, çün o zaman da direniş vardı. Yani o cüri derdi ki bir Qabristanla üzbəüzüla. Belki bir tane çok güclü, cesaretli cavanlarla üzbəüzdü ki inqilab eləmişdiler. Her ne bu inqilab yeyilmişdi mulla tarafından ama inqilab eləmişdiler. Xiyabanlardaydılar. O yüzden bunlar rahat yani dalı oturmazdılar ki. O zaman da bunlar çok direniş ilə üzbəüzüldüler. Və hər mərhələdə bunlar əlləşiblər ki, bu dirənişin qabağını tutarlar. İndi həm məşruiyyətlərin əldən veriblər kamilən və o qol ki, bunları çox belə əlləşirdi ki, gözəlləşdirə və vasitə ola bunların arasında və millətin arasında, yəni o mərdumun arasında islahatçılar, onlar da abrularını əldən veriblər, etibarlarını əldən veriblər. O da ki, rejim vaqən izolə olub, yəni təh qalıb. Və hətta vaxtı bu islahatçılar ki, məsələn, elə bu Musəvi neçə vaxt bundan qabaq dedi, canı bidar, yəni Xomeyniyə dedi, oyan, nə deyərlər, yəni bir dənə canı bidar dedi, bir dənə adamdır ki, çox oyan adamdır filan, çox məfqurə sahabıdır. Bu adam görsədir ki, nə qədər buna etimad biz eləyə bilməyəcəyik. Mənzurum buydu ki, deyəm, bu vaxtı gəldi iş başına, hər halda bir seri cinahlar, bir sürü adamlar bunları etrafında yığıştılar. Mesela bir istilah liberallar, bir istilah sollar, bir istilah bilmirəm, milli məzhəbilər. Ve indi görürsünüz, bunlar hamısı dağılıblar. Ve o ki qalıb beyti rəhbəridir, özüdür, oğludur ve 3-4 nəfər əvanı ənsarıdır. Ve iqtisadi vəziyyətleri çok çok pisdir, çok şekenende, çok mutsizəlzir. Və o bestələr nə deyərlər? İranda deyərlər əqşarı xakistəri ya o boz təbəqələr ki, bestələr nə uyandılar, nə uyandılar. Dildə himayət edirlər bu cavanlardan, qızlardan. Amma əməldə hələ cürət eləmirlər ya cəsarətləri yoxdur ki, meydana çıxalar. Onlar da yavaş-yavaş qorxuları tökülür və başa düşürlər ki, bir gələcək yoxdur elə bil bu rejiminə. Və siz eləyə bilməzsiniz, bunlara ümid bağlayasınız. Bu, bəstələr, əqşarı xakistləri ki, deyirlər, onlardırlar ki, bir tərəfdən deyirlər, bunlar haçan gedirlər, yəni, nə deyirlər, farsı deyirlər, qor binzənə. Elə fəqət şey deyirlər, qor vururlar dərbələ. Və o tərəfdən də deyirlər ki, bunlar bəhərcanı haçan imza eləyəcəklər. Yəni, özləri də bilmirlər ki, aya istəyirlər bunlar qalalar, ya istəmirlər bunlar bu rejim qala. Bunlar təsmim tutacaqlar yavaş-yavaş. Və bu təsmim çox önəmlidir. Rejim bunların üstündə hesab eləyir ki, bu əlləşir ki, bu cavanları indi dara çəkə, həbsə ata, bilmirəm, edam eləyə. Yəni, istəyir bir cür qorxu genə yarada. Vəli, siz düz deyirsiniz, mən də əslən fikirləmirəm ki,
bu toplum təzədən eləyə bilə dalı otura ve belə direnişdən sonra. Və odur ki, gələn bir ötəvəli fikrimizi dərvağa şey eləyək, aydın eləyək və bu məsələyə fikirləşək ki, bu yol ehtimalən bir ötəvəli uzun olacaq. Yəni, bu rejim əgər ki, dağılmağa sarı gedir, bir ötəvəli uzun olacaq. Çünki bu toplum da o toplum deyək, yəni 57 deyək, hətta o rədi 88 deyək. İndi biz bir şey təzadlarla, o dəfə də danışdıq, üzbəyüzüq. Biri budur ki, bu millətlər ki, bu ölkədə yaşayırlar, bunlar öz hüquqlarını istəyirlər, bunlar çox özlərin məfqurələrin çox vazih, aşkar bəyan edirlər, sazmandəhi edirlər özlərin və bir dənə yekə, böyük, bilmirəm, çox belə saadətmənd, xoşbəxt millət, dahi heç kəs inanmır ki, biz onlara bilək. Odur ki, bu məsələ bir şeydir, bir nəqizədir, bir təzaddir ki, bir yandan bunlar hey elam edirlər ki, vəhdət, ay vəhdət, biz gərək vəhdət eləyək, biz gərək bir, məsələ, bir səhv təşkil verək və dövləti yıxaq. O tərəfdən cürət eləmirlər ki, bu təzadlara işarə eləyələr, bu ziddiyyətlər ki, var işarə eləyələr. Və fikirləşələr ki, bunu nə cür biz həll edə bilərik. Və çox da rahəlli sadədir. Yəni, Azərbaycan olar, Kürtlər olar, Bəluçlar, Ərəblər, Türkəmənlər, bunlar bilirlər rahəl nədir. Bunlar deyirlər, etiraf edirik ki, burada bir dənə federalizm milli qurulsun. Yəni, Azərbaycanın torpağı ilə bir dənə milli hükümət özünə qursun, çarçub, İran çarçubəsində. Kürtlər belə, Ərəblər belə, bilməm, lorlar, əgər istəyirlər belə, Türkmenler belə. Ama vaxtı ki bunlar bu məsələyə bərxud edirlər, məsələ istəyirəm deyəm ki, əgər rejimin ümri şey olsa, uzana, dərvaqə opozisyonun günahıdır. Çünki eləyə bilmir ki, bir dənə gözəl formulasyon ki, biz indi 77 ildə onun üstündə durmuşuq, onu eləyə bilmir, formulə eləyə və qoya qabağa. Hər halda rejim çox qorxub, rejim çox təzif olunub, rejim çox mesela fəqirdir, cihad-ı islamidir fikir deyirəm, bir dənə bəyaniyə vermişdi və bir dənə web sayt Amerikada demişdi ki, biz çox qorxuruq bu etirazların gələcəyindən, çünki əgər bu etirazlar güclənə və əlan indisi də İranın rejimi bizə maliyyə vermir, bizə maliyyələşdirmir, pulu yoxdur da. Və müharibəyə zada İsraillə biz şey eləyirik, məsələ, mübarizə eləyirik ya hər nə, cəng eləyirik, bizə pul vermir. Bu görsədir ki, bunların vəziyyətləri çox pistir. Amma o tərəfdən, əgər bunların ömrü uzana, illəti fəqət və fəqət budur ki, biz bir dənə opozisyonla üzbəyəcəyik ki, eləyə bilmir bu şikafları həll eləyə, eləyə bilmir bu təzadları, bu ziddiyyətləri ki, var, oxuya bilir. Amma istəmir olaraq etiraf eləyə. Məsələn, o adamlar ki... Əlbəttə, Furuq xanım, biz bir yekdəs bir opozisyondan bəhs eləmiyoruz. Nəzər ki, şah zamanı belə bir yekdəs opozisyon yox idi. Nəzər ki, əncəmən danışıyan İslamı var idi. Parisdə lobi cərdəq edilər. İbrahim Yəzisindən tutaq, Qozbuzadəsindən tutaq, ya başqaları, Nəhsət Azadi, ya Cipir Millisindən tutaq, Bazarqanından tutaq. 57 ilə şərait fərq edir, dövürləri eşitdə olan opozisyonun oğucu açıqdır və hərə öz deyirlər ki, istəyinin arxasındadır. Amma içəridə olan millətin bir şeydə mütəfəq olqu oldular, yəni onun Azərbaycan türkündən tutaq da Bəluç millətindən, Bəluçlardan tutaq bir şeydə mütəfəq olqu oldular. O da budur ki, hakimiyyət gərək geçsin və hakimiyyətin gərək etməsini hakimiyyət məncə özü çox gözəl bilibdir və bu etirazların davamlı olmağı, mən 88 və deyirlər ki, o 78 hərəkatında, 1378 hərəkatında öyrənci hərəkatı və 1388-də olan o yaşır hərəkatından qıraqda başqa o hərəkətlər ki, olubdur bütün millətlərin tərəfindən, məxsusən Güney Azərbaycan millətinin ayaqda olmağı, əgər keçmişdə Güney Azərbaycan Milli Hərəkatı fəqət ana dilinin üstündə fokusu var idi və fərhəngi fəaliyyəti idi. Gördük ki, yox, meydanları təsqir eləmək də qabiliyyəti vardı. Necə ki, 85-də də gördük ki, necə quş tüfəngi ilə qətlam edirlər, necə ki, bizim şəhidlərimiz oldu.
14-15 nəfər insanı bunlar qırdılar və başqa bizim gənclərimiz o yolda davamlı oldular, qorxmadan. Və təbiətən belə bir təzadlı bir fəzadan əgər biz sizə o söhbət eləyək, bu bir mükəmməl və bir deyirlər ki, yeşdəst bir opozisiyondan söhbət eləmiyor və bu yeşdəst olmamazlığının böyük səbəblərinə siz işarə elədiniz. O da budur ki, həqiqətən sərnəveşli qail olan bir mərkəzçi ya opozisiyonun içində bir sağçı, solçu fərq eləmir. O ki, mainstream deyir, o ki, cəryan əsli deyir, o ki, onun əlində media vardır. Onlar qəbul eləmirlər. Ona görə ki, bugünləri Ərəblərin yanaşmasını biz görürük, Kürtlərin yanaşmasını görürük və Azərbaycan türkləri də bu deyirlər ki, etirazlarda müşarikət elədilər. Necə ki, bu hökmə edami olanların əksəri Azərbaycan türkləridir. Hətta onların iki dənə abaları və böyük nəmliləri gələklər televiziyonda rəisiyə şişvənamə deyirlər ona. Belə yanaşırlar ki, bizim balalarımızı siz qırmayın, öldürməyin. Amma ki, keçmişdə belə bir fəza yox idi. Güney Azərbaycan Milli Hərəkatında da bir direniş simgələri olan şəxsiyyətlərimiz olubdur ki, o qorxu ki, əgər hakimiyyətin bazı daşqaqlarından var idi və zindanlarından var idi, o qorxu töküldü. O qorxu necə töküldü? Vəxti görüyoruz ki, bizim milli faallarımızın evlərinə bunlar 10 nəfər, 20 nəfər birdən-birə Ərdəbildə bir milli faalımızın evinə necə tökülürlər, necə irab yaradırlar, necə istəyirlər qorxunu təhmil edirlər Güney Azərbaycan toplumuna. Amma Güney Azərbaycan toplumu, məsələn, deyən Milli Hərəkət, bir yolun sevdalısıdır, bir yolu sevir və bir yolda addım atır və onda həzinə verməkdən çəkinmir. O da Güney Azərbaycanın azadçılığıdır. Necə ki, ərəblər maşəhərdə gördük ki, onları rəcbara bağladılar. Topla, tüfəklə hakimiyyət getdi, onlarla deyərlər ki, onları sərkub eləsin. Amma o el, o tayfa ya o deyərlər ki, ərəblərin özlərinin başında olan əktivistlərindən, tutaqdan, millətindən gördük ki, onlar da ayaqdadılar, onlar da huzurları vardı. O yüzden Furuxanın son dəqiqələrdir yox, mənim söhbətim fəqət istərdim ki, bu məsələyə işarə edək, yəni bunu vakavi edək, çox da ağır bir bəhsdir, çox da suallar yaranır bu bəhsdə. Hakimiyyətin vaxtı biz müstəhsəl olmağından və özünün qorxusundan söhbət ediyoruz. Məmulən deyərlər ki, Azərbaycanda kətlərdə belə bir məsəl vardır ki, qorxaq adamdan heç vaxt gərək savaşmayasan, çünki o qorxudan hər bir şeyə əlvirandır, çünki qorxuy, o cavan mərdanə ya deyirlər ki, ərkəksəsinə ya qadıncasına səndən nə yımırıqlaşar, nə səndən güləşər. O imkanı vardır ki, o qorxu bahis olar ki, min dənə yola əlvirsin. Hakimiyyətin günləri edam eləməyi 2-3 dənə və onu da çox bol dəliyə, onu xəbər quzarlarında da yayır ki, mən 2 nəfəri, 3 nəfəri dara astım. Amma mənim söhbətim budur ki, hakimiyyətin nə qədər bu qorxusundan asılıdır, nə qədər hakimiyyət özü qorxuyor, yəni bir qorxaq bir mövcud kimin ki, bir dövlət siması özünü alıb, bir hakimiyyət siması özünü alıbdır, bu qorxu nədən asılıdır, bu millətin dirənişindən asılıdır, ya hakimiyyətin bədənəsinə aşağıdan fişardır ki, millət varid eləyir və millətdir ki, bu qorxunu hakimiyyətə təhmil eləyir ki, 2-3 dənə edamdan şayət eləyə bilə toplumun arasında irab yaratsın ki, desin ki, mən gələcəyimi istəyəm, təzmin edəyəm. Amma o 60-cı illərdə əgər bunları esas edirlər ki, edamla və qətlamla xavəran yaratmaqla eləyə bilərlər hakimiyyətlərin davamlı qabağa aparsınlar. Biz görürük ki, Kəhrizək məsələsi əgər 88-də gəldi ərsiyə və sonradan gördük ki, bunlar edam elədilər tüfəklə, quş tüfəngi ilə ya Klaşinkovla gördük səhnədə oldular. Amma biz bir toplumla üzbəyəcək ki, o Karl Marx'ın bir sözü var, deyir ki, millətin bəzən tohidəslərin ya yoxsulların zəncirlərindən başqa bir şey yoxdur ki, onu əldən versinlər. Ona görə belə bir toplumla üzbəyəcək ki, qorxu tökülüb diyorların ailələri də deyirlər ki, mənim də cavanım, mənim də gəncim, mənim də oğlum bu meydanda vardı. Necə ki, o ələmdarlı cocuğumuzun anası deyirdi ki, sən Azərbaycanın və ya deyərlər ki, azadlıq yolunun şəhidisən. Furux xanım, buyurun son cümlələr sizdə, son dəqiqələrdə sizdən əkirə. Mən sizinlə bir çox ixtilaf nəzərim var. O da budur ki, əgər ki, istəyirik, İslam millətinin danışaq, gərək hətmən deyək ki, bu yol bir uzun olacaq,
Mən nəzərim budur və fikirləyirəm siz də mənlə müvafiq olasınız. Çünki biz hələ o stratejik biz ki, gərək məsələ düzəldək, bu rejimi yıxaq, biz onu təşkil verməmişik. Məsələ bu deyil ki, biz qorxmuruq. Elə o 60-cı illərdə də biz qorxmurduq, inanız qorxmurduq. Yəni, əbəda, nə qızlar, nə oğlanlar qorxmurdular. Çünki deyirəm, bir inqilabın qarnından çıxmışdıq biz. Və mən özüm bir dənə uşaqdım, bəli inqilabı hər halda uzaqdan uzağa da görmüşdüm. O hava, o təzə hava, o yeni fəza adamı əslən sihr eləyirdi, tilesm eləyirdi. Ona görə adam ölümə də gedərdi, əslən məsələ dərdi. Yəni biz qorxmurduq ki, edam bizi elələr. Deyirdi, edam gülürdük, vağən deyirəm belə idi. Məsələ bu deyil ki, biz qorxmuruq və rejim məsələ nə vəziyyətdədir. Məsələ odur ki, caməni nə cür bəsic eləyəcəksən öz dalında. Yəni bu uşaqlar, bu cavanlar, bu qızlar ki, indi barbilar və o opozisyon ya o siyasi qüvvələr, hətta Azərbaycanda eləyə bilə ki, o stratejik biz dər vaqə gərək düzələ və əgər istəyirik rejimi yıxaq, bu stratejik biz gərək hər halda Azərbaycandan oyana səsi gedə. Ya farsların səsi gərək bir cür bizə yetişə. Ya bilmirəm, kürtün səsi məsələn o birilərə yetişə, bəlüçün səsi. Məsələ budur ki, burada bir sədi otağı fikr deyirlər, ya da məsələ bu deyil ki, üçdən oturalar fikirləşələr. Elə o aktivistlər ki, özləri vardılar, bu məsələlərin üstündə fokus eləsinlər ki, bunları gələk danışaq. Yəni, o adamlar ki, Suriyədə əlləşiblər, o adamlar ki, Misrin, məsələ, İnqilabın Bəhari Ərəbini görüblər, onlar yazırlar, pozurlar və deyirlər ki, qorxmuyuz ki, rejim təzif olub. Ondan qorxuruz ki, o stratejik biz təşkil tapıya. Və ondan da qorxmuyuz ki, məsələ, rejim təzif olunmuyur ya olur. Məsələ budur ki, biz gələk deyək, nə istəmirik, nə istəyirik. Və mən Azərbaycana çox ümidvaram, çox. Bərin ki, həm deyir nə istəmirəm, həm deyir nə istəyirəm. Amma məsələ budur ki, burada bir ixtilaf var, bir təzad var dedim. O da budur ki, Azərbaycan nə istəyirəm, bunun istədəyi, bunun mütalibəsi, Dər vaqə, əslən, elə bil, o birilər eşitmirlər, yəni, məncurum, mərkəzgira qüvvələrdir. Elə bil, əslən, eşitmirlər. Bunu biz gərək eşitdirək. Nə cür eşitdirək? Bunu mən, dər vaqə, aktivistlərə deyirəm ki, gərək bunların üstündə biz danışaq və... Turuq hanım, kar qulağa nə qədər deyilər ki, bir cüz Quran da oxuyasan, eşitməyəcək. Ona görədir ki, belə bir məsələ bizə bir çətin bir məsələdir. Necə ki, vaxtı 21 Azər qətlaamı ki, o ittifak düşübdür, Pəhləvi və Səltənətələb qollar günləri onu Azərbaycan azadçılıq adlandırırlar. O yüzden ki, Güney Azərbaycan toplumu və Güney Azərbaycan milləti çoxdan da bu düşüncəyə malik olubdur ki, özümüz eləyə bilirik ki, nə ki münfərid, amma ki, başqa etniklərlə həmrahlıq eləməklə və onlara səs olmaqla, necə ki, Ələhvaz, İttihad, şüvarı Güney Azərbaycandan əl uzatdılar ən cunubi tərin məntəqə. Yəni, Şumar qərbi İrandan gördük ki, bir haray, bir səs getdi bəluslara və biz də belə bir, deyirlər ki, opozisyonla üzvəz oxu ki, bəzən qərbi dövlətlər onları lansı eləyir və onları eləyə bilir, maliyyələşdirir ki, mərkəzdə oturublar və Güney Azərbaycanın səsini eşitməyirlər. Nə ki, eşitməyirlər, biləyirlər vəziyyət nədir və necə sansur eləməyi başarırlar? Elə o yüzdəndir, mən bu bəylə o yüzdəndir ki, mən deyirəm, bu səsimizi gərək eşitdirək və bu məsələ ana dili, onu həddə biz eləyə bilmərik, fəqət təvəqquf eləyək. Və o biri məsələ də budur ki, əgər bu hərəkət, yəni bu hərəkət ki, İranda var və çox da bəzi nəzərlərdən yaxşıdır, mütrəqdirdir, qadın məsələsi və yaşamaq haqqı filan, Bunlar ki, var çox yaxşıdır, amma əgər bir ictimai hərəkət deyək ki, biz indi bu məbahisə, bu bəhslərə toxunmuruq, sonra biz bunlara toxunacaq, bu öz nə deyirlər, əxlaqı üstün olmağın dər vaqə əldən verər. O da ki, mən fəqət deyirəm ki, bu hərəkət rejim dağılacaq ehtimalə qəvi, amma bu hərəkət uzun olacaq. Və mənzurum budur ki, Azərbaycan o stratejik bizi gərək gücdən birə öz toplumunda. Yəni, ələn siz gördünüz, bir dənə qız gedib Həmədanda maşının üstündə və qışqırır ki, mənim dədəm 8 aydı pul almayıb, huğ almayıb, çünki işi yoxdur, oturub evdə.
bu hərəkət məsələn, əgər birdən bab ola, hamı bu işi görə, onda Azərbaycan dərbağa hərəkatı gərək özün amadə ola ki, bununla əlbəhəl çift-ü bəst dərbağa deyirlər eləyə və bu məsələni indidən az anı xod deyirlər eləyə, yəni özününki eləyə. Mənim məsələn bu stratejik bizdir. Yəni fəqət bizim milli istəhlərimiz dəy, mütalibələrimiz dəy. Bəlkə iqtisadiyyat və ayrı şeylər də var ki, bu stratejik biz Azərbaycandan güclənə, məhsəl bəndi ola və o biri qüvvələr onda görərlər ki, məsələn, hansı güclə alver eləyəcəklər, yəni Azərbaycanla müzakirə eləyəcəklər. Buruk Hanım, çox sağ olun. Bəhsimiz bu bölümdə sona yetişdi. Bir qısa aralıq aradan sonra Aqil Cəmal bizimlə olacaq. Türkistan qəzetinin baş redaktoru. Bir qısa aralıq aradan sonra müfəssəl bəhsimiz olacaq. Görək ki, Laçın koridorunda nələr baş verir və sivil Azərbaycan toplumu orada huzuru vardı. NGO-lar ki, dövlətə bağlı deyirlər. Millətimiz özü orada huzuru vardı. Nələr baş verir bu sülh məramlı, Rus sülh məramlılar orada nə işlə məşğuldular və bu etirazlar nəyin haqqındadır? Təbiətən biz günellərə Şümali Azərbaycanın da bəzən bir tədad deyərlər ki, o kilidi məsələlər vardır və siyasi orada gəlişmələr vardır ki, bizi də həm maraqlandırır, həm də bizim özümüzün məsələmizdir günəli olaraq. Görək ki, Laçında nə baş verir? Bir qısa aralıq aradan sonra vətəndaşlarımız sizin qulluğunuz yox. Çox sağ olun, Furuxanım, məsəl bu ki, birinci bölümdə bizimlə oldunuz. Bir qısa aralıq. Buyurun.